Laçının mərkəzi və Zabux kəndi Ermənistana verilir. İlham İsmail yazır. Dünən axşamdan Nikol Paşinyan iki dəfə Putinlə danışanda və gecənin yarısı bu danışıqları fəxrlə öz Facebook səhifəsində yayında hiss olundu ki, bizim əleyhimizə ermənilərin xeyrinə işlər görülür. Paşinyan elə-belə sevinməzdi. 10 noyabr bəyanatına hər cür əl gəzdirən Rusiya mandatından kənara çıxaraq idarə etmə məsələlərinə əl qoyub. Müharibə dayanandan Xankəndi və ətrafında Azərbaycanın yoxluğu hər gün aydın görünür. İndi də bəyanatın maddəsi pozulub və ermənilər Laçın rayon mərkəzindən və Zabux kəndindən çıxmayacaqlarını və buna tam təhlükəsiz zəmanət aldıqlarını bildirirlər. Biraz əvvəl Armen Press-in yaydığı xəbəri diqqətinizə çatdırdım. Artsağın Kaşadaq, Laçın bölgəsi, Berdzor, Laçın rayon mərkəzi, Ağavno, Suz, Zabux kəndi icmalarında yerli sakinlərin köçürülməsi dayandırılıb. Bu yaşayış məntəqələri ermənilərin olaraq qalacaq. Bu barədə Kaşadaq bölgəsi administrasiyasının rəhbəri Muşek Alaverdiyan Armen Press-ə danışıb. Hazırda dəqiqləşdirmədən deyə bilərəm ki, müqavilə dəyişib, biz təhlükəsiz zəmanət aldıq. Mənim birbaşa məsuliyyətim altında bu yaşayış məntəqələrindən köçməni dayandırıq və yerimizdə qalırıq. Bu sadəcə təbliğat xarakterli informasiya deyil. Bu məsələ Ermənistan rəsmiləri də öz mövqelərini bildirir və Laçın rayon mərkəzinin və Zabux kəndinin köçürülməsinin dayandırıldığını və Rusiya sülh məramlılarının çətirinin altına keçdiyini sevinclə bildirirlər. Laçında da evləri yandırıb köçdükləri bir zamanda bu köç nədən dayandırılıb? Dekabrın 1-də bəyanatı görə Laçın ərazisinin tam boşaldılması razılaşdırılıb və Azərbaycana təhvil verilməli idi. Bu nə deməkdir? Bunun cavabı niyə verilmir? Türkiyənin adının bəyanatda olmadığını Rus və erməni tərəf noyabrın 10-dan bağıra-bağıra deyir. Elə isə Laçının tam boşaldılması bəyanatda olmasa baxmayaraq niyə əməl olunmur? Burada əlavə şərh yoxdur. Burada bu işə bəraət yoxdur. Ermənilər yenə də havadarların əli ilə çox asan şəkildə istədiklərinə nail olurlar. Belə çıxır ki, ermənilərin daha doğrusu rusların növbəti hədəfi Hadrut, o da həll olunarsa sonra Şuşa ola bilər. Laçın rayonun mərkəzi Azərbaycanın tam nəzarətinə keçməzsə heç bir Laçınlı kəndlərə köçməyəcək. Azərbaycan bu məsələyə təcili münasibət bildirməli, erməni tərəfinin bu cür həyasız açıqlamalarına aydınlıq gətirməlidir. Cəmiyyətdə 10 noyabrdan bəri yaranmış narahatçılıq getdikcə əsaslı şəkil alır. Azərbaycan Xalq Cəbhəsi Partiyasının həbsdə olan üzvü partiya sədri Əli Kərimin ictimai əsaslarının mühafizəçisi olmuş Niyaməddin Əhmədovun ailə üzvləri telefon danışığı və görüş qadağasını davam etdiyi bildirilir. Bu barədə onun atası Arif Əhmədov məlumat verib. Onun sözlərinə görə Bakı Apellyasiya Məhkəməsi də oğlunun bu barədə şikayətinə baxmaqdan imtina edib. Bu ilin mayından həbsdə olan Niyaməddin Əhmədovun atası deyir ki, ötən 6 ay ərzində oğlu ilə nə də görüşə biliblər, nə də telefonla danışmağa icazə verilib. Həbs yerlərində saxlanılan şəxslərin hüquq və azadlıqlarının təmin edilməsi haqqında qanunun 19.7 maddəsində yazılıb ki, həbs edilmiş şəxslər həftədə 2 dəfə 15 dəqiqəyədək telefonla danışma hüququna malikdir. Onların həmçinin həftədə 1 dəfə ailə üzrə görüşmək hüququ var. İmkan olanda sovqat aparıb qapıdan veririk və salam. Yaşlılıq xəstə anası var, onunla telefonla danışsa, oğlunun səsini eşitsə kimə nə ziyan dəyə bilər, deyə Arif Əhmədov bildirib. Azərbaycanda son sutkada koronavirus infeksiyasından 3712 yeni yoluxma faktı qeydə alınıb, 1359 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirə Komiteti yanında operativ qərargahdan məlumat verilib. Son sutkada 35 nəfər koronavirusdan vəfat edib. Hazırki dövrədəki Azərbaycanda 109813 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 69931 nəfər müalicə olunaraq sağalıb, 1291 nəfər vəfat edib. Aktiv xəstə sayı 38591 nəfərdir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.